İşğaldan azad olunan ərazilərimizə köçürülən sakinlər üçün aktiv məşğulluq proqramları davam etdirilir. Laçında keçirilən əmək yarmarkasında 250-dən çox vakansiya təqdim edilib. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 24 işə götürən iştirak edib. Yarmarkada sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlərin qeydiyyatı aparılıb. Bu artıq Laçında təşkil olunan 4-cü əmək yarmarkasıdır. Sadəcə 4-cü əmək yarmarkasıdır Laçın şəhərində keçirilir. Ümumilikdə bu il ərzində 118 əmək yarmarkası təşkil olunmuşdur. Əmək yarmarkalarında 1500-dən yuxarı işə götürənimiz tərəfindən 15000-dən yuxarı vakansiyalar təqdim edilmişdir və bu əmək yarmarkalarında iştirak edən işsiz iş axtaran şəxslərimizin sayı 118000-dən yuxarıdır.